Bugünleri 14 Yanvar, şimdi 24. yıl. Allah bize böyle bir kar bahşederdi başımıza. Uzun illerden sonra, fasileden sonra doğma paytaxtımıza kar yağıp kara en birinci ve en çok sevinen bizim körpelerimiz, uşaqlarımız oldu. Onlarla yanaşı böyükler de sevinir. Hamı kış paltalarını giyinip parklara, küçelere iş tuturlar. Rayon yerleri hiç de, rayon yerlerinde Azerbaycan'ın şimal qərb bölgesinde, şimal bölgesinde, canubda, Astara'da, her yanda kar yağır ve karın hündürlüğü hatta 1 metre kimi çatan bölgeler var. Belki 1 metreden de çok. Ama Bakımıza kar demiyorlar ki, çok gec yağır. Təəssüflər olsun ki, küçələrdə belə zibilləyirlər. Zibilə bayra atmaq olmaz. Bunu insanlar niyə anlamır ki, zibil qabı deyilən bir şey var. Bu cür gözəlliyi körlüyorlar. Qarın sevincini yaşayırıq. Amma bu qarda soyuqda paltarı, İsti ayakkabısı, isti kutkası, papağayıcı olmayan insanlar, uşaqlar var. Belki de karın sevincini yaşamaq istəyib ama eyninin paltarı olmadığı için bayra çıkmağa utanan uşaqlar var. Allah onlara da kömək olsun. Bizdə bir neçə dənə kutka var. Qız uşağına gedən isti kutka var. Əgər YouTube kanalına kimisə belə ehtiyacı olan bir insan olsa, mən Zığ yolunda yaşayıram, kombinat arasında. Əhmədi metrosuna, Hayzasını, metroların hansısa birinə çatdıra bilərik. Şəxsən özüm gətirib təqdim edə bilərəm. Anonimliyi də 100% qorunacaq. Qaldı ki, bu yolların açılması, təmizlənməsi, bu işdən də mən atam məşğul olur, mən zəhmətkeş, gözəl, halal zəhməti ilə bizi böyüdən gözəl atam məşğul olur. Dünəndən idarədən bizlər ki, yollara pis çökmək lazımdır. Atam tamas sürür, zil sürür, zil şoförüdür. Və yollara pis çökürlər dünəndən. Heç evə gəlməyib, səhərə kimi işləyib ki, yollar sanka vəziyyətinə düşməsin, buzdamasın. Yollarda, küçədə, açıq hava altında xidmət edən bütün əməkdaşlar, zəhmətkeş insanlar, mənzil kanuna idarəsində işləyənlər, polislər, hərbiçilər, əsgərlər, Allah hər birimizi qorusun, Allah hər birimizin ruhunu yetirsin, Allah sizi var eləsin, Allah sizi bizə çox görməsin. Sizlər olmasaz, bizlər də rahat olmarıq. Her bir şeye göre size minnettarım. Var olasın. Gələk Bakımızın bu qarlı havasına. Telefonda, eğer iPhone'larda hava durumunu müşahidə eləmişsinizsə, düz göstərirsə, mən bir neçə müşahidə eləmişəm, həqiqətən de düz göstərir. Bu günə kimi qar deyir, ama çok təəssüf ki, sabahdan artık qar göstərmir. Biz deyirdik ki, 3-4 gün qar yağsın, hiç olmayan infeksiyalar, mikroblar olsun. Çünkü her fəsil öz anında yaşansa daha yaxşı olar. Bilirsiniz, bəzən belə hallarda təbiyyət də çaşır, ağaclar da çaşır. Dünənləri mən Nərmanov yaxınlığında çalışıram, işə gedəndə astronomikada dayanmışam. Və görürəm ki, bir ağac tumurcuqluyub ve çiçək açıb. Badam ağacı, təsəvvür edirsiniz. Ağac çiçək açıb və o ağ çiçəklər olur, belə bir çiçək açıb. Və məni çox təəccübləndirdi bu hadisə, həm də təəccübləndirdi. Çünki həmin ağac ildə bir dəfə çiçək açır və növbəti il düşünürəm ki, yenə ikinci dəfə açmaz. Belə deyək də, belə bir məsələ qaldırılıb dünyada ki, qlobal istiləşmə iqlimlərin yerini dəyişməsinə təsir edir, fəsillərin yerini dəyişməsinə təsir edir. Bir de görürsünüz ki, qışda yay havasıdır, yay havasıdır ve təbiyyət de bunda çaşır. Tek insanlar çaşbaş kalmır, təbiyyət de çaşır bu hallarda. Ve
görürüm ki her fəsil özünde daha güzeldi. İnsanlara da bu belə deyək, daha müsbət təsir göstərir. Həm insanların sinir sisteminə, həm duygularına, həm düşüncələrinə. Düşünün ki, indi qışdır və insanların da içində qışa aid hisslər var. Qışın necə deyim, soyuqluğu onların qəlbini içidir, soyutmur. Amma qışda yay havası, yaz havası biraz düz gəlmir. Yenə də Allahın havası da Allahın bildiyi məsləhətdir. Allahın məsləhətinə şükür ki, düşür bizə. Planetimizə, dünyamıza sülh əmanlığı arzulayıram. Firavan günlər arzulayıram. Xoşbəxt günlər, aylar, fəsillər arzulayıram. Ən böyük arzum dünyada uşaqlar ağlamasın. Əgər bir yerdə uşaq ağlayırsa, orada heç bir xoşbəxtçilik ola bilməz. Söhbət uşağının hansısa bir arzusunun, istəyinin və yaxud da nə bilim, kiçicik bir arzusunun həyata keçirməməsinə görə ağlamağı deyil. Uşaqları müharibədən, evlərinin partladılmasından, valideynlərini itirməsindən söhbət gedir. Bu hallarda uşaqlar ağlayırsa, onda heç özümə də xoşbəxtçilik arzulaya bilmirəm. Bu da bizim gözəl parkımızdır. İndi gedəcəyik qarşıda Gəncər parkına. Zığyonda yerləşir. Gəlsəz, çox gözəldir. Əlinizi qalın giyinin. Biraz parkımız sürüşkəndir. Yıxılıb yerə dəyə bilərsiniz, amma yenə də gözəldir. Qarlı Bakı münasibəti ilə bir daha Bakı sakinlərini təbrik edirəm. Havanın necə olmağının asılı olmayaraq, əhvalınız hər zaman gözəl, eviniz hər zaman isti, hər zaman deyərkən qışdan söhbət gedir və qazanınız da qaynar olsun. Natavanla Səyahət kanalını izlədiyiniz üçün hər birinizə minnətdaram.